Gəlin indiki sadə zamanı məlum növdən məchul növə çevirək. Məlum növ indiki sadə zamanın quruluşu mübtəda üzərinə gəlib feil ya da üçün şəxsin təkindədirsə feilin sonuna s, is, is artırırıq. Amma məchul növə çevirdiyimiz zaman to be feilinin formaları olan am, is, are özündən sonra da feilli participle to forması gəlməlidir. Participle to yəni write, wrote, written. Baxın o üçüncü forma istifadə olunmalıdır. Gəlin bunu cümlələrimizlə möhkəmləndirək. Active voice məlum növ, passive voice məchul növ. He writes a letter. O məktub yazır. He mübtəda, writes xəbər, a letter tamamlıq. A letter tamamlıq. Məlum növün tamamlığı məchul növdən mübtədaya çevrilir. Baxın, a letter is written. Məktub yazılır. A letter təkdədir, xəbərimiz is təkdədir, written. İkinci hissədə by sözündən istifadə olunub. Verə də bilərsiniz, verməyə də bilərsiniz. Seçim sizindir. By'dan sonra him veririk. Çünki adlıq formada olan he məchul növdə obyekt formaya çevrilməlidir.